Bərgəl. Bərgələ bax ha, buna bax, ərkə bax, ərkə bax. Etiket ana konum konuşup bakır el atamıramsa keş ben görürüm. Sana toy lazımydı. Geri her şeyi ben sana öğrendim. Kaçır dana beni. Ay buna bak ha. Kaçır dana beni her dəfə. Bak yadıma düşürkün. Bu gelinliği 5-6 saate bak belə tımcığa tımcığa giyinirsənik. Zulumdur dana zulum. Bəri bak görürüm. Sən nə ağarsan o bahalı, səviyyəli restoranları. Sənin qaynatanın o boydana restoranı var. Hı. Bu, o məstan pişik, o məstan pişik. Get dana dədəmin qıçığın divinə. Yüngülcə mi yolda dana o restoranın sənə açarlarını versin, toyumuzu eləyək. O bizi kürəkən kimi? Nə? Görmürsən mi? O biri kürəkəni, bədəmin. Görüşünə gələndə cırıq ayaqqabı ilə gəlmişdi. Vay, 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 vay. İndi görsün, ayaqqabı qarderobu var. Vay, vay, vay. Planın üçün. Camahat yıxılmağa yer axtarırıq. Yıxıl dana dədəmin qucağına. Dədəmin qucağına. Qulağa az keçirsən. Mən təzə bəyin qucağına uşaq vermişsiz. Lazımdır ölməyə qucaqsın. Dəyinləni, yenə beyni çöndü dana. Bu belə əsəbləşəndə mən çıxıram dana özümlə. Sən canın gözündə qalıb dana, çıxma da, xaiş edin, yola çıxaq da olar. Səni bu zat maşının içində, bax, şapaqlayacam dana səni. Yaşın, dana səni. Yaşın, dadım o. Canı yanmış, kələ, bəri bax görmə. Kələyə bax, ha. Balayında hara getmək istəyirsən? Söz nasıl? Pişəşəm. Parisə. Baxma da sevgilər şəhərində. Mən də sevgilimdən gedim ora. Ətimi tökmə, ətimi tökmə sevgi. Yox bir. Üzük ki barmağa girdi, söhbət bağlandı dana. Nağaraq onda bə. Nağaracaq, mən sana deyim də, nağaracaq. Buyur, müəllim buyur. Bax, bu balayımızda gedərik Kitayda Urumçiyə. Gedək oradan o yeni il papaqları yoxdurmu? Bu 2023 saf yazılır üstündə. Gedək o papaqlardan buraq. Canım saatəsin o zırpaket, pişək. Özdə bu 2023-cü il doşan ilidana. Gedək o doşan iqruşqaları zadı vuraq gətirək. Açıl doşanı, açıl doşanı. Çox qaçma buralarda yiyərlər səni. Yaxşı, yaxşı, şehir demirsən, barmağına şansa. Ay, dədəm ya, sən ölə. Heyf, heyf o kostüma. Heyf, pul yığılar, gedərik balayla. Pul yığılmaz, qalarıq toyda, restoranda zalok qalarıq. Səydi, dana, səydi, baş işləmirəm. Nə ağarsa nə toydan yığılan pulu? Mən bilirəm, nə ağaracaq. Buyur, nə ağara, hə, buyur. Toyda dədəmi çizdirəcəm. O da içdi, açarını itirir, dana. Ay, sağ ol, dədən ona görmək, buyur. Ədə, helə, dana ağarım, həm öz açarını itirir, həm də seyfin açarını itirir. Sən nə deyəsən ki, a gündüz ata balayında hara gedəcək? Mikrofona bax əlində, hə. Onda mən nə bilirəm, nana dədəm nağaracaq. Dədəm içəndən sonra olur Foxnikin papağı. Ədə, dibidox, dibidox, dibidox elə, nə istəyirsən çıxart dana onun içindən. Ağılın qonabına getməsini, biz olanda dədəmizin şotan gəzirik. Olmayanda da olmur, başa işləyin. Nə dedin, sən də deyin kəlləsi, bir dənə də dedana onu. Dedana səni çəkib TikTok-a qoyacaq. Patladat səni, patladat səni. Nə tərəsəbidir, nə tərəsəbidir. Yeyim ona səni.